Salam dostlar, necəsiniz? Nə var, nə yox? Dostlar, düzdür, kanalımda bir neçə vaxtdır video paylaşırım orada. Onun da səbəbi, yəni bir an vaxt olmamağı, başım qarışıq olmamağı. Bundan əvvəlki videolarda mən danışmışdım, necə, niyə paylaşmadım. İndi təzə maşın almışam, təzə deyə çoxdan maşın almışam. VAZ-21-06-dır, 06. Sovet maşını, onu da deyim dostlar. Dostlar, səsim pis gələ bilər. Səsimin pis gəlməyi ondandır ki, telefonla çəkilir. Ona görə səsim pis gələ bilər. İndi bundan sonra ziyaracam da, mikrofon alacam. Dostlar, çoxunuz soruşurdu ki, Qazelinlə niyə video gəlmir? Qazelinlə videolar deyəcəm, bu aradan sonra gəlməyəcək. Səbəbini də deyim sizlə. Mən Qazelinin belə deyim, satmışam. 3 maşın, ondan sonra bir dənə ATK almışdım. İnstagramdan bilənlər bilir, onu da satdım. Bəzi problemlər oldu. Videolar gələcək dostlar, qəlyan videolar da gələcək. Tatirovka videoları da gələcək. Maşın videoları da gələcək. Dostlar, niyə video çəkmirdim? Onu da deyim ki, əvvəl videoda qeydlədim. İşləməyənlər yüklədəşsin. Videonu çəkə bilmirdim, çünki həm də ki, dostlar, belə baxış olmurdu da, dəstək olmurdu elə də, ona görə mən də həvəsdən düşürdüm. İndi isə inşallah, yəni, çəkəcəm. Azərbaycan dilində videolar çəkəcəm, çox dostunuz deyil ki, Azərbaycan dilində çək. Buraya da Koroğludur, işdən evə gedirəm, valla işdən evə baxdı olmurdu da, video çəkməyə. Yəni, yorğun oldum da, deyə görə işdən evə gedirəm. Arxa sidinikli dostlar, özüm sökmüşəm, sidiniklər yığılmağa gedir, ona görə, yəni. Maşını yıldıracam, yəni sinirli qayamızı dəyişəcəm, həmli bəzi yerlərdə dəyişiklik eləyəcəm, ona görə, yəni onu da videolarını atacam. Neçə vaxtı video çəkmirəm ilk videomdur deyə, biraz sözlərdə çaşıram deyirəm, tamam anlayarsınız da mənə, başa düşərsiniz onu da mənə, üzülü sayın. Dostlar, Qolkobra almaq istəyirəm. İnşallah Qolkobra alacam. O daha yolun da görsənəcəklər, çəkənlər. Həm belə telefon tutacağına yapışılıb partı versə deyə öz şüşələ yapışılıb deyə ona görə telefon əsir testir. Başımda da telefon əsir. Ona görə. Belə, nə bilim dostlar, dəstək olun, bir kanala abunə olun. Videoya dəstək olun, yəni bəyənin videonu. Paylaşın, yorum yazın, kim necə video istəyir, yəni nə ilə istəyirəm, nə eləməliyəm, onları mənə inşallah yorumda yazarsınız. İnşallah videodan sonra daha videoda gələcək. Həm də ki, dostlar, yəni bu üç video olduğum üçün qısa video gələcək. Yəni, qısa olacaq da ona görə. Sağ olun, şükür olsun. Rayna ilə də seçəcəm. İnşallah başqa maşınlardan da video çəkəcəm, belə. Belə səssiz danışmıyor. Elə yoruqdan çalınma haqqı. Salonlaşdı. Amma dün video çəkimdə olsa boşaldı. Elə yoruqdan ki işlə çox yoruqdan. Soruşsanız 06 çox gözəl maşındır, yəni bazıların içində mənə xoşladım, elə 06-dır. Belə də qrant adlar demirəm, bazıların içində. 06-ın yaxşıcı ekonomdur, bəzi maşınlar kimi tez-tez qaynatmır, eləmir. Dostlar, Allah ki, 3-4 ayda almışam, məsəl üçün də 99-undur, 1999-un maşındır. 06 motor 5 qarqadır. Bu mən yəni yolda qoymayım, incitməyib. Baxıram da bəzi indi maşınlar var ki, qaynadır. Yolda adamı incidir də, hələ əsasda bu elə bir yay aylarında qaynatmağı problemdə maşınlar. Amma bunda heç bir problem yaramdır. Mən buna cəmi 10 motor 5 motor qoymuşam. Maşın alınanlar. Üstəyə aparmışam, düzdür üstə deyim ki, yəni ehtiyac yoxdur da, yolda qoyasın. Maşın çox ekonom maşındır.
Tanrı 95'te kalktı. X5'te sürenler indi. Porsche'da 95 ile maçı sürenler tezis. Svalde verenler başında. Değil yani kanları kanadı. Ben neyden de iş aldım ya. Uzun bir video çekildim. 1 saat kadar. Onda daha da en de zaman atacağım. Zaten daha sonra bilmem ki videonun keyfini söyleyecek. Ama da bilmeyenler de deyim ki iPhone 11 ile seçilir. iPhone 11 Pro Max'la seçilir. Video. Üzülen kamera ile seçilir. Ama inşallah görüm bu kobra alsın. Allah'ın cümlelerinden bu kobra alsın. Ya mikrofonun esas bu kobranın mikrofonu. Çünkü ses efektini görmüş. Ondan sonra inşallah desteği olsa da elbette desteği olsa. Ben de həvəs artar başlayaram bu qərarı çəkməyə. 3 maşını ilə də videolar gələcək, çox çubuğun ki gələcək. İnşallah dənizə gedən də videolar çəkəcəm, atacam, görmətər alacam. İnşallah görmətər. Dostlar, mən bir dənə də bir şey deyim ki, maşından sonra üçün də bu aralar ən çox xoşladım. Toyota Prius-u. Yəni, çox ləzzət bir də o maşınlar mənə. Bilmirəm niyə, amma ləzzət bir o maşınlar mənə. İnşallah görürüm, kismet olarsa gələcək də satıb bunu alıram. Ən azından dostlar, xarici maşınlar kimi deyil də bu. Safsası baha deyil, benzin çox içmir. Ekonomdur. İnşallah dəstək olsa daha çox videolar gələcək. Sağ olun dostlar, muayyat alın özünüzdən. Yadda neçəni daha sağollaşıram. Elə sağollaşa qalmışam. Videonu kəsim. Muayyat olun, videoları bəyənin. Kanala dəstək olun, abunə olun. Hələ bir rəy yazsa yaxşı olun.